Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. May ayının 26-sında Azerbaycan-Ermənistan dövlət sərhəddinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan Silahlı Qüvvələrinin Təxribat Diversiya Qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhəddinin pozulması cəhdinin qarşısı alınmışdı. Dövlət Sərhəd Xidmətindən verilən xəbərə görə sərhəd döyüş məntəqəsində xidmətdə olan hərbi qulluqçularının sayıqlığı nəticəsində Təxribat Diversiya Qrupunun hərəkəti vaxtında aşkarlanaraq zəruri tədbirlər görülmüş və nəticədə Ermənistan Silahlı Qüvvələrinin iki hərbi qulluqçusu saxlanılmışdır. Diversiya Qrupunun digər üzvləri ərazinin mürəkkəb relifə malik olmasından istifadə edərək geri qaçmışlar. Əməliyyat şəraiti nəzarətdə saxlanılır.